12. turda üze geldiler, 17. turda üze geldiler ve 17. tur görüşünde ise 2-2 hesabıyla Hecicek'e alındı. Sumbay 2-0 hesabıyla öndeydi. Amil Yunan'ın ve Mikhail Rahimov'un gollarıyla öndeydi 2-0 hesabıyla, ama daha sonra Richard Almeida ve Dani Quintana'nın vurduğu gollar maçın yekun neticesini müeyyənləşdirdi. Artık futbolcular meydanda da, hörmətli tamaşaçılar, arena, Capital Bank arena demək olar ki tribünalar tamamıyla dolu. Qarabağın oyunlarında bir qələbəli müşahidə olunur Sumqayıt Qarabağla qarşılaşdıqda və keçək artıq heyətlərə. Heyətlərlə tanış olma zamanıdır. Başlayaq. Meydan sahibi Sumqayıt komandasından qapıda 94 nömrəli oyuncu Tərlan Əhmədlidir. 2 Slavik Alxasov, 3 Vurğun Hüseynov, 10 Uğur Pamuk, 13 Murad Ağayev, 14 Bəxtiyar Həsənəlizadə, 18 Aleksandr Çirtaqanov, 39 Emin Mehdiyev, 55 Ağabalar Ramazanov, 70 Vagif Cavadov ve 97 Xəyal Nəcəfov. Komandanın baş məşqçisi Samir Abbasovdur. O ki kaldı Qarabağ niyyəti. Qarabağdan önce hakimler, ama hakimler bir kere sonra qeyd edərəm Qarabağ niyyəti. Qapıda İbrahim Şehiçli, 13 nömrəli oyuncu, 2 Qara Qarayev, 5 Maksim Medvedev, 8 Marcos Madeira, 10 Dani Quintana, 18 İlgar Qurbanov, 20 Richard Almeida, 32 Ermin Yunusadə, 55 Fəlavi Hüseynov, 99 Muharrem Muharrem ve 97 nömrəli oyuncu Mahir Mədətov, baş məşqçi Qurban Qurbanov. Hakimlər briqadası, görüşün baş hakimi İnqilab Məmmədovdur, yan xətt hakimləri Elman Musayev ve Rahil Ramazanov, 4-cü hakim Mahir Məmmədov. Qarabağ futbolçuları daxil edəcəklər, ağ gemdə mübarizə aparacaq Qarabağ komandası ekranlarınızda. Qarabağın qapısı sizdən sağ tərəfdə, Sumqayıtın qapısı isə sol tərəfdədir, hörmətli tamaşaçılar. Yarı finalda rəqibi Inter olacaq. Uzaqdan qapıya zərbə və top girəyə deyir. Çox təhlükəli bir zərbə izlədik. Sonun təkrarını bir daha izləyək. Baxın, top girəyə deyir və meydanı tərk edir. Azacıq dəqiq olsaydı o halda artıq biz indi Qarabağın qolunu yəqin ki şərh edirdik. Komandanın kubok maçında məhz Qarabağla qarşılaşması və hər iki oyunda məğlub olması Sumqayıta daha da əlavə güc verir. Bu epizodda isə Sumqayıt hesab açmağa yaxın idi, lakin vaxtında irəli çıxan İbrahim Şeyç zərərsizləşdirə bildi bu hücumu. Hansı görüşdə olmayıb, bu barədə məlumat vermək istərdim. 22-ci turda Sumqayıt Azal görüşündə meydanda olur, ama qalan görüşlər hansı ki, neçə Sumqayıt, Sumqayıt Sirə, Qəbələ Sumqayıt, Kəpəz Sumqayıt və Sumqayıt İnter. Başlarında bir hücum təhlükəli ola bilər, qapıya zərbə edir, gol! Və baxaq, bəli, burada Muharrem'in qapı qarşısına göndərdiyi top, bəli, burada isə Quintana. Bir daha izləyirik, episodun təkrarını. Bəli, topa zərbə indirən futbolçu Dani Quintana idi. 10 nömrəli oyuncu və onun zərbəsindən sonra nə qapıcı, nə də müdafiəçi bu zərbənin qarşısını kəsə bilmədi. Şəhər stadionu ağzına kimi dolu olurdu. Son dövrdə bir dövrlərdə bir durğunluq var idi, lakin o durğunluq... Və 2-0 olur hesab! 2-0, 2-0! Qapıcının kobud səhvi! Qapıcının kobud səhvindən sonra ikinci gol vurulur. Qarabağ oyunun intriqasını fikir verin. Qapıcının çıxışdakı səhvinə fikir verin. Qapıcı topa çıxmışdı, götürməli idi. Ona indi kimsə mane olur deyə yox, bunu bir daha izləyək. Yox, kimsə mane olmurdu ona, qapçı kimsə mane olmurdu. Dani Quintana, əla bir ötürmə, Maksim Medvedev, Maksimin ötürməsi. Əla imkan var, Muharrem'in zərbəsi və qapçı qola imkan vermədi. Bunları belə yoxdur, Xəyal Nəcəfov topladı, Vagif Cavadovla oynuyor. Slavik Alxasova göndəri topu, Vagif, Slavikin ötürməsi. Və penaltiyə işarə edirlər, penaltiyə, amma əlbədənə bitişi idi. Yəni bunu biz olduğumuz nöqtədən belə aydın görünürdü, əlbədənə bitişi idi. Yəni top ələ dəyməsəydi belə bədənə deyəcəyini, təbii ki belə... Azarkeşlər də məhz buna görə ehtiraz edirdilər, lakin İnqilab Məmmədov fərqli qərar qəbul etdi. Düzgün qərar qəbul etdi, düzgün qərardı. Yəni burada penaltidən söhbət belə gedə bilməzdən. Boy baxımından, yəni... Boy baxımından Vagif Cavadov kəl meydançasına daha faydalı ola bilər. Hücumu Mahir Mədətov topladı. Mahir topu kimi ötürəcək. Cərmə meydançasına daxil olur. Mahirin ötürməsi Muharremə, amma... Top son da yenidən Mahirə gəldi. Mahirin zərbəsi isə istənilən kimi alınmır və top meydanı tərk edir. Sumqayıt klubunun futbolçuları buraxılan toplardan birinin əvəzini çıxmaq üçün bütün komanda ilə irəli atılıblar. Ağabalar Ramazanov onun qapıya doğru istiqamətdə vurduğu zərbə, lakin top qapının yanından keçdi. Yəni birinci hissədə demək olar ki, qapı istiqamətində hansısa bir təhlükəli zərbə də yox idi və indi Ağabalar Ramazanov bir növ bu sükutu pozdu, qapı istiqamətində zərbə indirdi, amma zərbəsi qeyri-dəyə qalandı.
Quintana topladı. Qarşısında Slavik Alxasov var. Quintana bir qədər mərkəzə doğru meylənir. Quintana'nın ötürməsi. Əla bir imkan var ama top qapının üstündən keçir. Əla bir ötürmə edilmişdi ona. Və fikir verin. Topu bəlkə də daha incə bir toxunuşla yerlə vurmaq məqsədə uyğun idi ama top Muharrem'in karşısında yere değdi. Çalışmasında 2-2 hesablı beraberliği qeyd alınmışdı ki, həmin oyunda Sumqayıt 2-0 hesabı ilə önde olmuşdu. Hazırda isə Ali Meydan'ın qapıya zərbəsini izlədiniz. Lakin top qapının üstündən keçdi ki, hesabın 3-0 olması 3-0 olmasına daha yaxın idi. Lakin Ali Meydan bu fürsəti dəyərləndirə bilmədi ki, az əvvəl də Muharrem bu fürsətdən yararlanmadı. Onun Marcos Medeira istiqamətinə ötürməyəm. Marcos Medeira yaxşı fürsət qazandı və Mahir Mədətova Muharrem'e özür istəyirəm. Yaxşı ötürmə edilmişdi. Ötürmə edilmişdi. Lakin o Tərlan Əhmədli vaxtında bu dəfə səhvsiz oynadı. İzləyək, fikir verin. Madeira'nın ötürməsi, Muharrem və eyni zamanda Bəxtiyar Həsən Əlizadə də topa müdaxilə etmişdi. Çox güman ki, orada qayda pozuntusunun olmadığını sübut etməyə çalışırdı. Ancaq qapıya doğru zərbə, lakin top qapının yanından keçdi. Epsonun təkrarı bir qədər. Öncəki epsonun təkrarı yenidən izləyirik. Zərbə qeyri-dəqiq alındı. Top qapının yanından keçdi. Azca aralı keçdi demək olar ki. Slavik Alxasov. Artıq görüşün baş hakimi İnqilab Məmmədov hər an finalını səsləndirə bilər. Və bu da son. Bəli, 3 dəqiqə əlavə edilmişdi ikinci hissəyə və İnqilab Məmmədovun final fiti Qarabağın Sumqayıt üzərində 2-0 hesablı qələbəsi rəsmiləşdirir, hörmətli tamaşaçılar.